Mən Azərbaycanlıyam Milli Bilik Yarışması bu gün də 10 intellekt cəngavəri ilə bilik savaşının növbəti mübarizəsini sizə təqdim edir. 160 nömrəli klassik gimnaziyanı bitirdim və 665 balla Azərbaycan Dövlət İqtisad Universiteti maliyyə ixtisasinə qəbul olmuşam. Səttar Bəruzadə adına Xacı ilə Təmali gimnaziyaya daxil olub, 2017-ci ildə bu gimnaziyadan məzun olmuşam və 2017-ci ildə TDRK-nın keçirdiyi imtahanda 682 balla Azərbaycan Dövlət İqtisad Universitetinin maliyyə fakültəsinə daxil olmuşam. TDRK-nın keçirdiyi qəbul imtahanda 668 bal toplayaraq Prezident yanında Dövlət İdarəçilik Akademiyasına qəbul olmuşam. Hal-hazırda həmin akademiyanın ikinci kurs beynəlxalq münasibətlər ixtisasında təhsil alıram. 2012-ci ildən Ağdaş İstək Lisəyinə qəbul olub, təhsilimi orada davam etdirdim. Və 2017-ci ilə oranın məzunu olaraq İqtisad Universitetinin maliyyə ixtisasına qəbul olmuşam. Ümumiyyətlə idmanı sevməsəm də sadəcə üzgüsü ilə məşğul olmuşam. Üzgüsü ilə üzməkdən bir zövq alıram. Hər birimiz öz vətəndaşlıq missiyamızı yerinə yetirək. Azərbaycanımızı tanıyaq və tanıdaq.